hüquqi dövlət və demokratik cəmiyyət qurulması uğrunda mübarizə aparan simvollarından biridir. O, öz davranışları ilə, öz istedadı, qabiliyyəti, cəsarəti ilə Azərbaycanda, xüsusilə gənclər arasında çox böyük nüfuza malikdir, böyük rəğbət qazanmağa nail olub. Eyni zamanda çox ciddi araşdırmalar aparırdı, korrupsiya faktlarını aşkarlayırdı. Bu da hakimiyyəti narahat etdi, onu həbs etdilər. Görünür, onun həbsdən azadlığa çıxmasında maraqlı olmayan çox ciddi qüvvələr var, mafiyoz qüvvələr var. Eyni zamanda Azərbaycan siyasi hakimiyyəti onun həbsxanadan çıxmasından ehtiyatlanır, ona görə ona əlavə cinayət işi açıblar. Mehman Hüseynov aclıq aksiyası keçirir və onun aclıq aksiyası çox böyük əks-səda doğurub. Mən hakimiyyət televiziyalarından birində bir çıxışa qulaşdım. Orada deyilirdi ki, həbsxanada aclıq edənlər çoxdur, ümumiyyətlə aclıq aksiyaları zaman-zaman keçirilir, nəyə görə bu məsələ bu şəkildə şişirdilir, nəyə görə buna dövlət başçısı reaksiya verməlidir. Yəni, bu tamamilə yanlış fikirdir. Təbii ki, aclıq aksiyaları da keçirilir, belə hadisələr baş verir. Ancaq hansı aclıq aksiyası barədə, deyək ki, Washington Post qəzeti baş məqalə yazıb, hansı aclıq aksiyası ilə bağlı beynəlxalq təşkilatlar, Avropa ölkələri, dünyanın 100-dən çox mətbuat orqanı məlumat verib. Yəni, bu ciddi hadisədir. Azərbaycanda sosial şəbəkədə bugün ən populyar mövzu məhz Mehman Hüseynovun azadlığa buraxılması mövzusudur. Azərbaycan xalqının əsas tələbləri sırasında Mehman Hüseynovun azadlığa buraxılması tələbi var. Müsavat Partiyası bu məsələni xüsusi diqqətdə saxlayır. Bilirsiniz ki, partiyanın qərargahında artıq neçə gündür ki, Mehman Hüseynovun aksiyasına dəstək olaraq aclıq aksiyası kampaniyası keçirilir. Eyni zamanda biz bu məsələlərlə bağlı öz münasibətimizi bildirmişik. İnternet resursları üzərindən, sosial şəbəkə üzərindən öz təbliğatımızı, kampaniyamızı aparırıq və həm yerli ictimaiyyətin, həm beynəlxalq ictimaiyyətin diqqətini bu məsələlərə cəlb etməyə çalışırıq. Bilirsiniz ki, Müsavat Partiyasının çox ciddi beynəlxalq əlaqələri var. Biz həm də bu beynəlxalq əlaqələrdən Mehman Hüseynovun azadlığa buraxılması, ona qarşı qaldırılan ikinci qondarma cinayət işinin ləğv olunması istiqamətində konkret işlər görürük. Həm də yanvar ayının 12-sində saat 3-də miting keçirmək barədə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etmişik. Bu mitingdə hazırlıq işləri davam edir. Vəziyyət bu cür davam edərsə, beynəlxalq təşkilatların Azərbaycanın təzyiqlərini gözləməyə dəyərmi? Açıq aydın təzyiqlər var, yəni birbaşa xanım Miyatoviç bildirdi ki, o Xarici İşlər Nazirinin müavininə müraciət edib və bu məsələni qaldırıb. Washington Post qəzeti dünyada ictimai rəyi formalaşdıran, xüsusilə Amerika Birləşmiş Ştatlarında ictimai rəyi formalaşdıran elitar qəzetlərdən biridir. Orada bu mövzuda baş məqalə yazılıb və bu baş məqalədə Azərbaycana yeni gələcək səfirə konkret olaraq hansı işləri görmək lazım olduğu, konkret olaraq eyni zamanda Mehman Hüseynovla bağlı məsələlərlə əlaqədar yazılar, mövzular var, istiqamətlər var. Təbii ki, beynəlxalq qurumlar Azərbaycan hakimiyyətindən Mehman Hüseynova qarşı qaldırılmış cinayət işinin ləğv olunmasını tələb edəcəklər. Azərbaycan ictimaiyyəti də bu məsələyə biganə yanaşmadı. Çox yaxşı aldı ki, Azərbaycanın demək olar ki, bütün təbəqələri, gənclər, orta yaşlı, yaşlı nəsil, ziyalılar, siyasətçilər, ictimai sektor nümayəndələri, jurnalistlər bu məsələyə xüsusi diqqət yetirməkdədir və bu çox böyük, həm də beynəlxalq rezonans doğurur. Mən rəqə ki, hakimiyyət dairələri bunu nəzərə alacaq. Məlumdur, yəni Mehman Hüseynova qarşı, ümumiyyətlə digər siyasi məhbuslara qarşı, lap ümumiyyətlə Azərbaycanda qanunların işləməməsi, ölkənin İlham Əliyev hikkəsində, sərbət toplama ehtirasından idarə olunmasına qarşı itiraz edirik. İndi konkret ilgidən də bu Mehmanın hazır aksiyasından sonra biz bu aksiyaya qoşulduq. İlk növbədə Mehman bəyə qarşı növbəti yalancı iqtihamın götürülməsini tələb edirdik. Qalınca da bütün siyasi məhbusların azad olunmasını. Mediada belə bir məlumatlar yayılır ki, bu məsələ əslində Mehman Hüseynovun qardaşının ortaya atdığı bir belə deyək, gündəmi qarışdırmaq üçün bir məsələdir və digər maraqları var. Sizin buna münasibətiniz necədir? Münasibətim nədir? Yəni, ya mediası yaza bilər, ona əhəmiyyət verməyin özünü mən qeyri-çirkli bir şeyləm. Onlar boş-boş şeylər yaza bilər. Onlar hətta deyirlər ki, Heydər Əliyev ümumilli liderdir. Təsəbbür, Azərbaycan xalqını məhvinə çalışan bir adamın ümumilli liderini təqdim edilən medianın Mehman Hüseynov qardaşının sifarişinə nəsə hərəkət eləməyini deməsində nə var ki?
Aydın məsələdir. Mehman Hüseynov şərlənib birinci dəfədə İlham Əliyev tərəfindən, ikinci dəfədə şərlənir. Həmin adamın çölə çıxmasını istəmir. İstəyir ki, orada olsun. İstəmir ki, onun özünün, oğru məmurlarını ifşa eləsin, o kamerasından, video kamerasından. Bu qədər sadə. O, hansı mediyadır mən başa düşünürüm. Mən mediyadan da siz nəyə nəzərdə tutursunuz? Washington Post mu yazıqdır media? Yoxsa səs qəzeti, tutaq ki, yani iki sahib. O media deyirlər, peki onlar sarı mətbuata dönülür. Onlar ümumiyyə maklatura və yaxud mən... Bir qrup gənc növbəti bir aksiyaya cəhd etdi və yəqin məlumatınız var. Eyni zamanda 4 jurnalist olmalı, 15 nəfər saxlanıldı. Hə. Ümumiyyətlə, bu cür münasibətdən sonra sizcə beynəlxalq təşkilatların Azərbaycana təzyiqləri olacaqmı və hansı səviyyədə sizcə olacaq? Dəqiq demək olmaz, amma olmalıdır. Yəni, təkcə bu hadisə görə yox, ümumiyyətlə, biz bu dinamikaya baxsaq. Çünki Azərbaycan tamamilə, daha doğrusu indiki rejim dünyada biabır olur, faktlarla sübutla sübut olunub ki, bu hakimiyyət qeyri-legitimdir, seçkiləri saxtalaşdırır. Azərbaycan xalqından 10 milyardlarla dollar pul olub, üstəlik də azad düşüncəli insanları, müxalif düşüncəli insanları represiya edir. Belə bir hakimiyyətin dünyada heç bir nüfuzu ola bilməz və təpkilər artır. Konkret mehman hadisəsinə məsələ daha da ciddiləşibdir. Dalbada reaksiyalar gəlir, Washington Post qəzeti baş yazısında onun haqqında yazır və bundan sonra artacaq, şübhə eləmirəm artacaq. Yəni, hətta bu hadisə dayansa belə, bu aksiyara dayansa belə, İlham Əliyev rejiminə beynəlxalq müstəvidə baskılar artan xətlə gedəcək. Onun bircə yolu var ki, İlham Əliyev tutduq xətdən imtina eləsin, geri çəkilsin, bəd əməllərdən, pis əməllərdən əl çəksin, onda da ona qarşı bir yumuşaqlıqmış mövqə ola bilər. Xalq Əvəz Partiyasının mübarizə hatırlayıq. Buyurun fikirlərinizi ilk olaraq. Mehman Hüseynov açılan cinayət işi olan. Dünki aksiyada qoşulmağım ondan ibarətdir ki, Azərbaycanda demokratik cəmiyyəti olmamaq üçün sonra Mehman Hüseynovun keçirdiyi aksiyanın müdafiə eləmək üçün həbsdə olan bütün siyasi məhbusların azadlığı uğrunda, yəni apardığımız mübarizədir. Səhvəl Rəşad, Müsavat Partiyası Sunqaz Şəhər Təşkilatının sədri. Biz də bu azad aksiyasının boşulduğu üçün ki, Mehman Hüseynov dəstək vermək istəyirik. Mehman Hüseynov bu hakimiyyətin bu korrupsiyanı ifşa edən gənc jurnalistlərdən biridir. Yəni bu, Mehman Hüseynov həbsində hakimiyyət bir daha göstərdi ki, korrupsiya aparanlara qarşı böyük nifrəti var. Buna baxmayaraq ki, illər öncə Davosdan birbaşa kampaniya başlatdı ki, yəni bu korrupsiyanı mübarizə aparacaq, amma bunlar hamısı həmişəkin sözdə qaldı, yəni həyata keçmədi. Hansı məmurlar da çıxır, baxır, sərəsi bir 2 milyard, 3 milyard aparır, amma heç biri tutulmur, çoxları yəni keçir. Amma kasıb xalq bir söz deyənlər, bir şey, bir şakal doğradır, 5 il həmən boyunandadır. Yəni, ölkənin qaranlığı sürüşləyir, qoyunun dibini aparır, yəni adınlıq yoxdur. Yəni, Mehman Hüseynov bir qəhrəmanlığı yazır, yəni ölkənin bu durumun, bu vəziyyətin bir ağır məqamında ortalığa çıxdı, öz mövqeyinin iradəsini qoydu. Yəni, gənciyə bir örnək oldu. Bizim yəni, məqsədimiz oldu ki, Mehman Hüseynova dəstək verək, bir mehmanımızı itirdik, istəmirik ki, ikinci mehmanımızı itirək. Yaşar Fərazi, Xalq Səfəsi Partiyasıdır. Aksiyamızın əsas məqsədi olur. Mehman Hüseynova və bütün siyasi məhbusların azadlığını tələb etmək hakimiyyətdən və bu antimilli cinayətçi rejimə qarşı öz etirazımızı bildirmək. Əsas məqsədimiz budur. Rövşən Yıldırov, AXCP, Sıravi. Məqsədimiz bu mübarizəni davam elətdirməkdir. Məqsədimiz odur ki, düzgün niyə düzgün rəy vermək, qiymət vermək və siyasi məhbuslarımızı azad etmək. Mübarizəyə davam elətdirməkdir. Səhətiniz necə də hazır? Səhətimiz gördüyünüz üçün, yəni halsızlıq var, biraz təzimimiz var. Amma davam edirsiniz. Davam, davam, mübarizəyə davam. Rəhimli Müsavat Partiyasının mən vətənimin bir zümrə, bir ailə tərəfindən meşə qanunları ilə idarə olunmasına etiraz əlaməti olaraq azlıq aksiyasına qoşulmuşum. Və burada olan dostlarımı və bizi dəstəkləyənlərin hamısını uğurlar arzulayıram. Mabad Otofi, Akademiyyə Nəsəmə Şəhvəsiniz, videoda 7 dönümdür Aclıq aksiyasına davam edirlər, aclıq aksiyasına davam etməyirlər. Mehmanı təzəndən 2 il şəhərləyib hafsə edirlər, ürək-ürək sevmədirlər. Təzəndən 3 ildən 7 ilə qədər təzəndən cinayət işi açmaq.
Onlar deyirlər, tək mənim var, digər siyasi vaxtlıqlar hamısına acılı aksiyasına görə bu arada dəstək olur. 7 gündür aksiya davam edir. Hansı orqanizə problemlər yaranıb mı? Ya da başım ağrıyır, ya da ağrıyır, halım yoxdur.